Bir daha salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirində ASTV xəbərin saatı 12 olan buraxılışına baxırsınız. Əvvəlcə anonslar. Xankəndi Laçın yolunda keçirilən aksiyada mülki avtomobillərin sərbəst keçidi davam edir. Beynəlxalq Qızılxaç Komitəsinin 2 maşını və 2 təcili tibbi yardım avtomobilinin növbəti keçidi baş tutdu. Estoniya Xarici İşlər Nazirliyinin Qarabağ bölgəsini köhnə adı ilə təqdim etməsi yol verilməzdi. Xarici İşlər Nazirliyindən etiraz. Ukrayna Prezidenti cəbhədəki vəziyyəti açıqladı. Xerson şəhəri növbəti dəfə raket hücumuna məruz qaldı. Ölkəmizdə müşahidə olunan qeyri-sabit hava şəraiti nə zamana da davam edəcək? Sinoptiklərin proqnozları ASTV xəbərdə. İndi isə daha ətraf. Rusiya sülh məramlarının müvəqqəti nəzarətində olan Azərbaycan ərazilərində faydalı qazıntı yatağları, xüsusilə Qızıl Bulaq, Qızıl və Dəmirli Mis Malibden yataqlarının qanunsuz istismarına etiraz olaraq ekofəallar və qeydi təmsilçiləri Laçın yolunda aksiyanı 9-cu gündür ki davam etdirir. Bugün Beynəlxalq Qızıl Xaç Komitəsinin 2 maşını və 2 təcili tibbi yardım avtomobilinin Laçından Xankəndi istiqamətdən növbəti keçidi baş tutub. Azərbaycan dövləti və aksiya iştirakçıları bununla dinc erməni əhali heç bir problemləri olmadığını bir daha nümayiş etdirib. İndi biz Şuşaya bağlanırıq. Etiraz aksiyasından ən son məlumatları əməkdaşımız Elnur Tofiq bizimlə birbaşa bağlantıda çatdıracaq. Elnur, salam bir daha. Buyurun, son vəziyyəti sizdən öyrənək. Salam, hər vaxtınız xeyirli olsun. Bir daha sizi Şuşadan, daha doğrusu ərazilərimizdə müvəqqəti yerləşən Rusiya sülh məramlarının postunun aksiyanın keçirildiyi yerdən salamlayırıq. Bəli, bugün aksiyanın artıq 9-cu günüdür və ictimai fəallar, ekofəallar, vətəndaş cəmiyyətinin üzvləri məhz suveren ərazilərimizdə törədilən ekoloji terrora son deyirlər. Və aksiyanın miqyası getdikcə böyüyür və bura çoxlu sayda insanlar üz tutur, aktiv gənclər üz tutur və onların fikirlərini öyrəndi. Əslində bu, heç bir siyasi motivi olmayan bir aksiyadır, dinc aksiyadır. Elə kadrlarımızdan görürsünüz siz, Elşad göstərgən. Burada bir flashmob da gerçəkləşir və bu flashmob bu kubların vasitəsilə ekoloji terrora son yazısını özündə əks etdirir və diqqət edirsiniz də, kənarda da həzin Azərbaycan musiqisi səslənir. Bu cür Azərbaycan gənci məhz ərazilərimizə törədilən terrora, ekoloji terrora dayan, dur demək istəyir və elə bu flashmobun təşkilatçılarının biri mənim yanımdadır. Özünüzü təqdim edeyim. Hər vaxtınız xeyir, Əşadət Xalqov, İctimai Fəal. Bugünkü flashmob qeyd edim ki, Laçın yolunda gördüyünüz kimi ekologiyanın qorunmasına çağırış məqsədi ilə 844 ədəd kubik rubikdən ibarət mozaik kompozisiya həyata keçirilir. Artıq əsərimiz qısa müddət sonra hazır olacaq. Bu bir daha açıq aydın göstərir ki, artıq 9 gündür davam edən bizim aksiyamız sülh aksiyasıdır və aksiyamızda tək tələbimiz ekoloji faciəyə son qoyulması, eyni zamanda burada iştirak edən hər bir kəsin də tələbi ekologiyanın qorunması məqsədi ilədir və inanırıq ki, bu tələbimiz də qısa müddət ərzində öz cavabını tapacaqdır. Təşəkkür edirəm, Rəşadət. Bəli, aksiya ilə bağlı daha əlavə məlumatları sizə çatdırmaq istəyirəm. Məhz bu yolda keçirilən aksiya dinc aksiyadır. Bunu əvvəlcə də qeyd etdik və bu yoldan humanitar məqsədlər üçün avtomobillərin hərəkəti sərbəstdir. Elə az öncə, elə bağlantıya çıxmamışdan bir az öncə elə aksiyanın keçirildiyi ərazidən 2 ədəd ambulans Laçının Xankəndi istiqamətinə hərəkət etdi. Yəni, onu bildirmək istəyir ki, burada yol bağlamayıb, sadəcə olaraq azərbaycanlı gənclər, ictimai fəallar ərazilərimizdə törədilən ekoloji terrora son deyir və bizim təbii yataqlarımızın talan olmasının dayanmasını istəyirlər. Qarşıdakı xəbər saatlarında yəqin ki, əlavə məlumatları çalışacaq ki, sizə və tamaşaçılarımıza çatdıraq. Bizdən hələlik bu qədər, söz yenidən sizdədir. Çox sağ olun, Nur. Ətraflı məlumat üçün təşəkkürlər.
Azərbaycan Xarici İşlər Nazirliyi Estoniya Xarici İşlər Nazirliyinə etiraz edib. Bu barədə Xarici Siyasət İdarəsinin rəsmi Twitter hesabında bildirilib. Paylaşımda qeyd olunub ki, Estoniya Xarici İşlər Nazirliyinin Azərbaycanın Qarabağ bölgəsini köhnəlmiş Sovet adı ilə adlandırılması qəbul edilməzdir. İnsanların əzab çəkmələrinə dair iddialardan qeyri-qanuni iqtisadi fəaliyyətləri örtbasdır etmək və qanunsuz hərəkətlərə qarşı fəaliyyətin qarşısını almaq üçün istifadə etmək görünür yeni tendensiyada. Blokada şəraitində dırnaq içərisində blokada şəraitində avtomobillər keçirsə yol necə bağlanmış olur deyə nazirliyin paylaşımında bildirilib. Ukraynada müharibənin 300-cü günüdür. Cəbhədə vəziyyət gərgin olaraq qalır. Ukrayna Silahlı Qüvvələri 10 yaşayış məntəqəsində Rusiya tərəfinin hücumlarını dəf edib. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin baş qərargahı məlumat yayıb. Bildirilir ki, qarşı tərəf səylərini Baxmut və Avdiyevka istiqamətlərində hücum əməliyyatlarının keçirilməsinə yönəldib. Bundan əlavə, Rusiya qoşunları Limansk üzərində itirilmiş mövqələri bərpa etməyə çalışır. Qeyd edilir ki, son sutkada Ukraynanın raket və artilleriya bölmələri Rusiya tərəfinin 2 helikopterini vurub. Rusiya tərəfinin isə son 24 saat ərzində Ukrayna ərazisinə 5 raket və 60 aviasiya zərbəsi endirdiyi, həmçinin çoxsaylı reaktiv yayılım atəşi sistemlərindən 80 dəfə atəş açdığı bildirilir. Bu hücumlar nəticəsində mülki infrastruktur və əhaliyə ciddi ziyan dəydiyi bildirilir. Yeri gəlmişkən, Xerson şəhəri yenidən raket hücumuna məruz qalıb. Nəticədə bir nəfər ölüb, iki dövlət müəssisəsi, o cümlədən hərbi administrasiyanın binası və idman zalı zədələnib. Şəhər hərbi komendantlığının məlumatına görə Rusiya qoşunları Xersonu uzaqdan vurmaq üçün S-300 hava hücumundan müdafiə sistemlərindən istifadə edir. Dnepropetrovsk vilayəti isə gecə saatlarında 3 dəfə artilleriya atəşinə tutulub. Nəticədə ondan çox fərdi yaşayış evi, qaz və elektrik xətlərinə ciddi ziyan dəyib. Сегодня ранок в кількох регионах и местах нашей державы був. Ukrayna prezidenti Volodymyr Zelenski də ənənəvi video müraciətində cəbhədəki vəziyyətdən danışıb. Zelenski bildirib ki, Rusiya müharibədə artıq 100 minə yaxın hərbiçisini itirib. Bir düşünün, Rusiya Ukraynada artıq demək olar ki, 99 min əskərini itirib. Yaxın günlərdə işğalçıların itkisi 100 min olacaq. Nəyə görə? Moskvada bu suala heç kimin cavabı yoxdur və olmayacaq, deyə Zelenski vurğulayıb. Onun sözlərinə görə hazırda Baxmut şəhəri ən qaynar nöqtə olaraq qalır və cəbhə xəttinin 1300 kilometrdən artıq hissəsində aktiv döyüş əməliyyatları aparılır. Zelenski Rusiya pilotsuz uçuş aparatlarının tədarükünə görə İranı hədələyib. Ukrayna lideri sutka ərzində 30 şahid kamikadze dronunun vurulduğunu və bunun yaxşı nəticə olduğunu vurğulayıb. O bildirib ki, İran bu hücumlara görə məsuliyyət daşıyır və buna görə cavab verəcək. Xavər Əliyeva, Könül Məmmədova, ATV Xəbər. İranda Molla rejiminə qarşı etirazlar səngimir. Edamlardan hiddətlənən insanlar bir neçə şəhərdə küçələrə axışaraq vətəndaşlara zülm edən hökumətə qarşı etiraz aksiyası keçiriblər. İranda etiraz aksiyaları daha da şiddətlənib. Fəallar xalqı aksiyalara qoşulmağa çağırıblar. Gecə saatlarında yüzlərlə insan küçələrə axışıb. Bundan başqa aksiyalardan video görüntülərinin yayılmasının qarşısını almaq məqsədi ilə internet kəsilib. Tehran, Rəşt, Kərəc, Qolpa, Yeqan şəhərlərində keçirilən aksiyalarda diktatora ölüm, biz uşaq qatili olan hökumət istəmirik kimi şüarlar səsləndirilir. Aksiya iştirakçıları həmçinin siyasi məhbusların azad olunmasını tələb ediblər. Bu şəhər şəhərində narazı kütlə mədrəsəyə molotov kokteyli atıb. Analoji hal Qolpa Yeqan şəhərində də yaşanıb. Burada isə etirazçılar bəsir qüvvələrinin hərbi bazalarına molotov kokteylləri ilə hücum ediblər. Ləman Rüstəmova, Fərdə Abbasova, ATV Xəbər. Naxçıvan ərazisində hava şəraitinin pisləşməsi ilə əlaqədar bugün Azərbaycan Hava Yolları aviaşirkətinin Heydər Əliyev Beynəlxalq Aeroportundan Naxçıvana və əks istiqamətdə planlaşdırılan reislərinin həyata keçirilməsi yenidən təxirə salınıb. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətindən verilən məlumata görə uçuşların təhlükəsizliyi məqsədi ilə uçuşlar yalnız əlverişli hava şəraitində həyata keçiriləcək. Təxirə salınmış reislərin sərnişinlərinin uçuşlar haqqında ən son məlumatları aviaşirkətin rəsmi sosial şəbəkə
səhifələrində və kütləvi informasiya vasitələrində izləmələri xahiş edilir. Ötən gün axşamdan başlayaraq bütün ölkə ərazisində qeyri-sabit hava şəraiti müşahidə olunur. Sinoptiklər güclü külə və intensiv yağıntılı havanın dekabrın 21-nə də davam edəcəyini proqnozlaşdırırlar. Bugün gün ərzində ara bir hava şəraiti yağıntılı olacaq. Şimal-qərb küləyi maksimal sürəti 18-23, bəzi yerlərdə 28-33 metr saniyədə gücləyəcək. Havanın temperaturu günorta saatlarında 4-5 dərəcədən yüksək olmayacaq. Eləcə də bölgələrdə artıq yağıntılı hava şəraiti müşahidə olunmaqdadır. Dağlıq rayonlarda qar yağır və qar örtüyünün hündürlüyü əmələ gəlib. Bugün gün ərzində belə hava şəraiti davam edəcək. Lakin bu qısa bir müddət olacaq. Yəni bugün gün ərzində olacaq. Sabah at 21-i gün ərzində paytaxtda hava şəraiti əsasən yağmursuz keçəcək, mülayim cənub-şərq küləyi əsəcək. Eləcə də bölgələrdə müşahidə olunan qeyri-sabit yağıntılı hava şəraiti gecə saatlarına dək davam edəcək. Sabah səhər saatlarından yağıntılar tədricən kəsiləcək. 21-i gün ərzində əksər rayonlarda yağmursuz hava şəraiti müşahidə olunacaq. Gözlənilən yağıntılı və şaxtalı hava şəraiti ilə əlaqədar olaraq dağlıq rayonlarda və dağ ətəyi rayonlarda yolların buz bağlayacağı ehtimal olunur. Əziz izləyicilər, bu saat olan son xəbərlərimizi təqdim etdik. Efirimizi Sosial Media Gündəmi Verilişi davam etdirəcək. İzləməyi unutmayın. Sağ olun, salamat qalın.